Hər kəsə salamlar olsun, əziz izləyicilər. Bugün Brawl Star oynayasıyıq ikinci bölümünü. Budur. Səhvan. Dostum, indi nə yiyəcəksən? Nə olsun? Burada arxadakını vur, bunu vur sən. O məndən de. Arxadakı o məndən de. O səndən deyil, o nə qırmızı var səndən de. Adam arxadan gəlir özü. Hələ ki, mən söylədiyin adam idi. Basın tut, mələyirdi. Hələ ki, arxadan yenə gəlirlər. Mələ vurur. Biraz kızıları da götür. Budur, buradadılar. Ver o like 2 ve Elmar Qaraylı kanalına. Ebu Urbanov kanalına. Destek olursanız çok sevinirim. O sənin adamındır. Budur, arxandadır bu adam. Bu adamı yox etsin. Qabağa get. Orada da qaçdılar. Qabağa gedir. Canın az qaldı. Və kim uçdu? Gəl oynayaq. Ya, ikinci partiyə qutardı. Bugünlük görüşənə dək.